Evladım necə əhləşir? Mən özüm də Qarabağ döyüşçüyəm. Ayağımdan iki güllə zədəsi almışam. Gəlib kəstirmişam bura, dayanmışam. Evladımı da öldürüblər Kəlbəcərdə, gecə postda. Saat 12-11 radələrində deyirlər ki, özünə qəsd. Ancaq özünə qəsd elə ola bilməz. Mən gedim meydə baxış geçmişəm, meydin ağzı cırılıb, bir gözü yoxdur. Özünə qəsd isə bu nətər olur, özünə işgəncə verib, özünü öldürür. Meydin gözü çıxır, ağzı cırılır, dişlər qırılır. Elə bir şey yoxdur. Hər bir prokurorluq orada ifadə verib ki, belə bilədi. Biz də meydə baxış geçmişik, elə bir şey ola bilməz. Ölübsə, ölüb. Mən də özüm də yaralanmışam, güllə var bədənimdə 2 dənə. Varsa qanunu göstərsin mənə ki, desin budur. Bizə dövlət lazımdır. Dövlət necə ki bizə lazımsa, biz də dövlətə lazımdır. Gəlsin bizi araşdırsın, desin sözün bizə, biz də gedək evimizə, eşiyimizə. Bir dənə oğlum vardı, o da gedib Qarabağda hələk olub. Mən özüm də Qarabağ döyüşçüyəm, veteranam. Sağırdı, ondan başqa heçinə. Hadisə olub müharibədə 44 günlük uşaq müharibədə iştirak edəndən sonrasına gecə saat postda 12 iradələrində postda olub. Tək olub postda uşaq öldürülüb. Bilinməyə kim dərdi? Kəlbəcərin Nərmanlı kəndində. Gecə saat 12-də postda olub. Deyirlər ki, özünə qəsd yazı bura, ancaq özünə qəsd elə olan məhz. Getdik meydə baxış geçdik, uşağın ağzı cırıq, gözü yoxdur. Bir gözü yoxdur. Dişləri qırılıb. Bəli. Ona kim işgəncə verib ki, o eləncəlikdə olub. Heç bir narasılığı yadı, heç bir şey olmayıb. Özə gəlib 30-30-dan qaydandan sonra, 44 gün müharibədən sonra bu hadisə baş verir. Müharibə devrində mən özüm Rusiya əskəri olmuşam, sonradan çağılmışam Qarabağa, gedmişəm Qarabağda döyüşmüşəm. O əskər olub. Bizim rayonumuzda vabşi şəhidlər xiyabanı yoxdur. Bütün... Şəhidlər rayonunda şəhidlər yoxdur. Şəhidlər rayonunda şəhidlər xiyabanı hansı şəhid ölünüb mənim oğlumun yanında Polad Doğanda ölən şəhidlər orada dəfin olunub. Kətlərdə, hamısında kətlərdə. Moranda, Moranda, Sarxanbəldə, Sarxanbəldə gedirəm şəhidləri ziyarət eləmə. Hamısı öz kəndində dəfin olunub. Şəhidlər xəbəri yoxdur. İndən belə abidə tikiləcək orada. Yeri qoyulub abidə tikilər. Ancaq şəhidlər xəbəri yoxdur Sabrabadanda. Polkovnik dölüb. Hamısı öz kəndində bastırılıb. Gedirəm hamısını ziyarət eləyəm. Ancaq şəhidlər xəbəri yoxdur Sabrabadanda. Şirvanda var, ancaq Sabrabadda yoxdur. Mən Ağay Bəxtiyar Səriyan rayonundan. Evladım Ağay Mir Mahmud 2018-də Giranboy rayonu yuxarı Ballıqaya 130 saylı hərbi hissəyə hərbi xidmətə başlayıb. Andismədən bir gün sonra mən evladım müəmmalı şəkildə ölüm xəbəri almışam. Deməli, andismədən bir gün sonra uşaq rəhmətə getdiyinə görə hələ mən evladımın hansı səbəbdən, hansı şəraitdə öldüyümü bilmirəm. O qorda prezidentdən kömək istəyirəm, prezidentdən. Dövlətin əskəri olandan sonra rəhmətə gedibsə, həmin iş araşdırılsın. Mən evladımın ölüm səbəbi düzgün araşdırılsın, həm də dövlətin əskəri olduğuna görə haqqı verilsin.